همه سامش فرستین تمام بیا. طولی مدت تر ویدیو پایش می‌دم. من در آردا بیف اولی بیا. چوکت شیل میک. بندان سپس داملو ویدیوهای جدید. گناه چین دسنس. اتک تاکمالیم. گوزم چوک سیفتی. اونا گر ایندن بیا تاکم چی سیم د گوزنیز اولیستی. من د گوزم اولیستیم ویدیوهای فان. چونکی بندان سپس ویدیوهای چرده تکیم ویدیوهای فان. اتک تاکم. اونا گر سیرکین د اولسا تاکمالیم. Çünkü video başlıktan da gördüğünüz gibi yay bitmeden izlemeli olduğunuz 10 film hakkındadır. 10 film diyeceğim mütlek izlemelisiniz bu filmleri. Bu filmlerden 10 filmin 5'i benim en sevdiğim top 5 filmimdi. Diğer 5 filmi ise muhtelif kategorilerden seçmişim. Müzik var, idman kategorisi var. Size göre beğenersiniz. Filmlerimize evvelce 10 filmin hamısını saymak istiyorum. Çünkü vaxt olmayanlar olabilir. 10 filmin hamısı sayın, bir yerde qeyd tutun, sonra gelip bunları izleyebilirsiniz. Haqqında kısa məlumat verdiğim istəyini de izlemeyebilirsiniz. O yüzden ben niye böyle bir yaxşı da veririm bilmirəm. Birinci, Eternal Sunshine of the Spotless Mind. Türkçe sil başla. O kadar şey kısa alıp sil başla eliblər. İkinci, Hacksaw Ridge, Hacksaw Körpüsü falan böyle bir şeydi. Üçüncü, I Origin. Dördüncü, Forrest Gump. 5. film ise V for Vendetta filmidir. 5 filmi ise Rush, Whiplash, Seven. İçirəm Oldboy filmler. Çünkü bu 10 film arasından ilk, en son izlediğim film Oldboy'dur. Oldboy filmi hakkında diyeceğim budur ki, çok pis dramdır. Ağır dramdır. Başka Oldboy hakkında her ne desem spoiler'a kaçır. Kinodan bir hisse verir. Ona göre bir şey diyemiyorum. Çünkü öyle bir filmdir ki, film severler, film izleyenler bunu bilir. Son səhnə ilə hər şeyi alt üst edən filmlərdən biridir. Son səhnə çox qəribədir. Gözlənilməyən şeylər baş verir. Ona görə çox da spoiler vermək istəmirəm. Amma mütləq dram sevirsinizsə Oldboy filmini izləməlisiniz. Məsələn, videonun filmin son 5 dəqiqəsində hər yeri bulanıq görürdüm. Elə bir şeydir. Ağlasanız çox pis ağlayarsınız. Gedin baxın. Bu tərs film daha ətraf belə bulanıq görəcəyiniz. Tərs film daha Leon filmidir. Leon filmini bugün yenə izlədim. Bu videonu çəkməmişdən əvvəl, hətta 3-cü dəfə izlədim. Çünki ən sevdiyim filmlərə 3 dəfə baxıram mən. Leon filmi haqqında biraz danışa bilərəm. Oldboy kimi deyil, gözlənilməz sonluq falan yoxdur. Leon filmində bir dənə uşaq olur Hindistanda. Ailəsindən ayrı düşür, itir, lost. Və onu uşaq eləməyə falan yollayırlar. Sonra o Avustraliyaya gedir, evlatlıq götürürlər. Sonra isə anasının evin, bacısının qardaşını tapmaq istəyir. Və bunun üçün araşdırmalar edir. Belə bir filmdir. Dram mövzusunda mütləq izləməniz gələcən filmlərdən biri də budur məsələn. Üçüncü filmimiz isə Eternal Sunshine of the Spotless Mind. Yəni Sil Başdan. Türkçə qısalmış versiyası belə olub. Ən sevdiyim iki filmdən biridir. Digəri I Origin-dir. Bu filmin məndə, necə deyim, duyğusal bir insan olduğum üçün sırf buna görə ən sevdiyim iki filmdən biridir. Başqa xüsusi bir səbəb yoxdur. Film həqiqətən qəşəng bir filmdir. Bu arada romantik bir filmdir. Romantik film sevməyə bilərsiniz. İçində bilim kurgu da var. Çünki bəzi şeylər var ki, real həyata uyğun deyil. Sırf bilim kurgu ilə əlaqədar şeylərdir. İki filmimiz bu 4 oldu bu arada. Digər iki filmimiz isə biraz motivational filmlərdir. Biri musiqi kateqoriyasındadır, biri idman kateqoriyasında. Whiplash and Rush adlar da oxşuyur. İkinci filmdir. Motivational film necə olur? Yəni, bir insan nə isə xəyal edir və onu yerinə yetirir. Nə isə hədəfləri olur və hədəfinə çatır, əzm edib, qalib gəlir. Whiplash filmində bir musiqiçi olur, musiqi akademiyasına gedir və caz sevir bu musiqiçi. Bu instrumentalın adı nədir bilmirəm, buraya şəkillərini qoydum. Ondan ifadir və çox da uğurlu bir olacaq, adı bilmirəm. Bu nədir bilmirəm. Bu film isə Based on True Story filmidir. Yəni, gerçək həyata bağlı bir filmdir. Bu tip filmlər izləyən, sevənlər varsa mütləq izləsinlər. Mən də sevirəm bu tip filmləri. İki Formula 1 sürücüsü olur və onların rəqabətindən bəhs edir. Digər top 5-imdə olan filmlərdən biri Hacksaw Ridge filmidir. Hacksaw Körpüsü deməkdir. Bu filmdə müharibə mövzulu bir filmdir. Çünki bu film mənim top 5 filmlərdən biridir. Sırf mənim bəyəndiyim bir filmdir. Siz bəyənməyə bilərsiniz bəlkə də. Bu ilin məncə Oscar qazanması gərəkən filmi bu idi. Amma təəssüf ki, Moonlight deyə bir film qazandı. Niyə? Çünki bugünün ən aktual mövzusu, iki dənə mövzusu var. İrqçilik və homoseksuallıq. O iki mövzunu da birləşdirib, bir dənə film çəkiblər, prim ediblər və Oscar qazandılar. Sırf mövzudan istifadə ediblər deyə. Oscar da belə bir şeydir ki, yəni sırf
siyasi xətti var, öz siyasi xətti var. Hansısa mövzular üzərində video çəksən, video neydi? Film çəksən, Oscar Reed filmdə baş qəhrəman antimilitarist birisi olduğu üçün deyə dəmirəm, lənət olsun. Və mən də elə bir təzən dedirtdirməyim mənə. Elə birisi olduğum üçün özümə yaxın bir film hissələmişdim onu və həqiqətən də tərəfsiz baxanda belə çox əla bir film idi. Məncə Oscar'ı bu il mütləq o qazanmalı idi, amma qazanmadı. Digər filmimiz isə I Origin, bayaq adını çəkdim Eternal Sunshine deyəndə ən sevdiyim iki filmdən biri budur. Bu da həmçinin həm romantik, həm də bilim kurgu mövzulu filmdir. Mən deyəsən romantiklə bilim kurgunu birgə olan filmləri sevirəm. Çünki ilk ən sevdiyim iki film elədir. I Origin filmi də eyni ilə Hacksaw Ridge filmi kimidir. Baş qəhrəmanla fikirlərim, düşüncə tərzim çox bənzədiyi üçün özümü həmin filmdə gördüyüm üçün bu filmi çox bəyənirəm, çox sevirəm və hətta 5-6 dəfə də izləmişəm. Ona görə sizə də izləməyi tövsiyə edirəm. Filmimiz V for Vendetta. Bu film məndə həqiqətən ayrı bir yer var. Çünki sırf inqilabçı ruhlu filmdir və bu filmi hər izləyəndən sonra 3 dəfə izləməyəcəm azı. Coşuram, lənət olsun, pis bir haval gəlir. Filmimiz Forrest Gump. Forrest Gump filminə baxmayıb sizə sizin Allah bəlanızı versin. Zaten siz filmə baxmayın. Gedin saman yiyin. Gump filmindən nə danışım sizə mən? Dünyanın ən mükəmməl filmidir. Yəni uzaylılar gəlsə sizdə nə film varmış qardaş? Desə verəcək Forrest Gump-ı CD-sini aparıb bağacaqlar. Yəni o dərəcə bir filmdir. Sən hələ də baxmayıbsansa Seven filmi. Brad Pitt-in oynadığı Seven filmi möhtəşəm filmdir. Belə bir qüsursuz bir tam. Sizə açıq olacağım, etiraf edəcəm hər şeyi. Deməli, mən bura gəlməmişdən əvvəl, video çəkməmişdən əvvəl hazırlaşanda 9 film seçibmişəm. 9, inana bilirsin, mən rəqəmləri taxıb insanım. 9, yəni yuvarlaq deyil də, onun bir azı forması 9. Və 9-a mən nifrət edirəm. Çünki 10 deyil, 9, nə 8-dir, nə 10-dir. Hə, 9 film seçdiyim üçün bir filmdə atmalıydım və illər öncə baxdığım bir Seven filmi var, onu xatırladım. Süper bir film olduğu yadımdadır, amma nə olduğu bir film, yəni kim nə qayırdı, kim neyindir, heç bir film yoxdur. Görsünüz, nə qədər səmmiyəm, nə qədər içdən bir insanım. Abunə olub, like atmağı, yorum yazmağı və pul verməyi uzun müddətdir video paylaşmadığım üçün bir şey paylaşmalıydım. Bu boxdan videonu paylaşıram və sağ olun!